Verəcəksən sən ekrana, ürək sözümü deyim. Bizim bu prezidentimiz hara baxır? Niyə bu maaşları qaldırmır? Pensiyanı qaldırıb, pensiya alanlar, yəni çatmır ona da. Amma verin ha mənim, hə. Yəni ki, maaşlar da az, insanlar dolanmır. Bir dənə elə belə bir girsin xalqın içinə. Camaata bir maraqlansın ki, bu camaat necə dolanır? Hamı dilənçi vəziyyətindədir. Valla, dolanmaq olmur. Pensiyasının nə iynəsinə, nə davasına, nə ətinə, heç nəyə çatmır. 250 manat, 260 manat, nə puldur? Pensiyası böyle bir xəstədir. Nəyinə versin bunu, ay bacı? Hə? Meyvələr baxar, bunun əti var, bunun nəyi var? Valla, elə 200 manatı elə gəlirsən, bazarda qoysan, bir ay necə dolanasan? Düzdür, prezidentimizdən razıyam. Yəni, ancaq qıraqdakı şeylər var, ha, məmurlar var, ha. Onun ətrafını elə boğur ki, Allah haqqı, heç imkan vermir. Yalandan informasiyalar verirlər. Prezidentimizdən xahiş edirəm, Mehriban Əlmədən xahiş edirəm. Girsin bizim bu xalqın içinə, kasıb küsubun içinə. Onsuz varlı-varlıdır, krestoda oturanların hamısına havai pul gəlir. Amma bu kasıbların bir marağısı, ay kasıb, nə ilə dolanırsan? Nə verirsən uşağıva?